Azərbaycan Xarici İşlər Nazirliyi Belçika Krallığının parlamenti tərəfindən Azərbaycana qarşı bəzi əsaslısız iddiaları əks etdirən qətnamənin qəbul olunmasına münasibət bildirib. Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva rəiyyət açıqlamasında bu ilin 17 dekabr tarixində Belçika Federal Parlamenti Nümayəndələr Palatasının plenar sessiyası zamanı Dağlıq Qarabağ münaqişəsinin davamlı həlli və atəşkəsinin əldə olunması üçün Belçikanın və beynəlxalq qurumların təşəbbüsünə dəstək adlı qətnamə layihəsinin qəbul edildiyini dedi. Məlumat verdiyimiz kimi, Azərbaycan Avropa İttifaqı Əməkdaşlıq Şurasının iclasında iştirak etmək məqsədi ilə Belçikaya işgüzar səfər edən Xarici İşlər Naziri Ceyhun Bayramov səfəri çərçivəsində Belçika Krallığının baş nazirinin müavini, Xarici İşlər, Avropa Məsələləri, Xarici Ticarət və Federal Mədəniyyət İnstitutları üzrə nazir Sofie Willems ilə görüşüb. Görüş zamanı Nazir Ceyhun Bayramov Belçika parlamenti tərəfindən Azərbaycan eləcə də qardaş Türkiyəyə qarşı əsassız və qərəzli iddia ları əks etdirən qətnamənin qəbul edilməsi ilə bağlı etiraz və narazılığımızı Belçika rəsmisinin diqqətinə çatdırıb. Sənəddə Belçika hökumətinin izahı nəticəsində beynəlxalq hüququn norma və prinsiplərinə, eləcə də BMT Təhlükəsiz Şurasının 1993-cü il tarixli məlum 4 qətnaməsinə istinadın əks olunmasına rəğmən burada həqiqəti əks etdirməyən qərəzli fikirlərin yer almasının qəbul edilməz olduğu bildirilib. Vurğulamaq istərdik ki, Belçikanın baş naziri müavini, Xarici işlər, Avropa məsələləri, Xarici ticarət və Federal mədəniyyət institutları üzrə naziri ölkəsinin rəsmi mövqeyini xatırladıb və Belçika tərəfindən dövlətlərarası münasibətlərdə hər zaman beynəlxalq hüququn normalarının rəhbər tutulduğunu qeyd edib.